Salam, axşamınız xeyir. Efirdə xəbərimiz var. Studiyada Toğrul Məmmədovdur. Bugünkü verilişimizdə görəcəksiniz. Narkokuryer saxlanılıb. İşə düzəltmə adı ilə dələduzluq edən. Pulunu alırdıq. 300 manat, 200 manat, 1400 manat belə verirdik. Paytaxtda yanğın hadisəsi baş verib. Yanğın günorta vaxtı restoranlardan birində başlayıb. Hadisə yerinə yanğından mühafizə xidmətində əməkdaşları cəlb edilib. Yanğın zamanı memarlıq abidəsinə zərər dəyib. Səhər saat 10 radələrində Fövqəladə Hallar Nazirliyinə Səbail rayonu Mərdanov qardaşları küçəsində yerləşən restoranda yanğın olması barədə məlumat daxil olub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Mangal yerləşən otağında yanğın baş verməyi aşkar edilmişdir. Ümumi sahəsi 40 kvadrat metr olan restoranın 26 kvadrat metr sahəsi yanmışdır. Və bitişik olan deməli, tütün satış mağazanın tavan hissəsi 9 kvadrat metr. İlkin ehtimala görə yanğın mangaldan düşən oddan başlayıb. Alov yayılaraq havalanma sisteminə, oradan da kafeyə bitişik dükana keçib. Mağazada işləyən Kamran Eyvazov deyir ki, yanğın nəticəsində onlara xeyli ziyan dəyib. Qaçdım birinci, yəni ilkin söndürməyə çalışmağa başladım, yəni söndürə bilmədim obyekt. Bir də bizim yəni obyektin içi başladı yanmağa. Obyektin içi yandı. Artıq cəmaatın yanmalı, 100-150 min yanmalı yəni burada, yəni necə deyim, itibat oldu. Qeyd edək ki, kafenin yerləşdiyi bina mədəniyyət abidəsi kimi dövlət tərəfindən qorunur. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin əməkdaşları da hadisə yerində olub araşdırma apardılar. Biz də gəlmişik araşdırmağa ki, niyə bu şəxsi mülkiyyətində olan mülkiyyətçi hansı bir səhv yol işlərə yol verib ki, bu abidəyə ziyan törədilib və bunu protokollaşdıracağıq. Bura dəyən ziyan yenidən yəni cərimə olunmalıdır. Eyni zamanda bu dəyən ziyan bərpa olunmalıdır abidəyə dəyən ziyan. Faktla bağlı araşdırma aparılır. Sabunçu rayonunda küçədən əl qumbarası tapılıb. Bu barədə 112 qaynar telefon xəttinə məlumat daxil olub. Xüsusi riskli xilas etmə xidmətinin minalardan təmizləmə üzrə Çevik qrupu hadisə yerinə cəlb olunub. Ərazidən döyüş tədbiqinə yararlı 2 ədəd əl qumbarası aşkar edilib. Qumbaralar zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazilərdə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. İnsanları havalimanında işə düzəltmək adı ilə aldadaraq pullarını ələ keçirən şəxs saxlanılıb. Dələduzun müəyyən edilərək saxlanılması əməliyyatını Daxili İşlər Nazirliyi ilə Gömrük Komitəsi birgə həyata keçirib. Havalimanında özünü məhsul vəzifədə işləyən kimi təqdim edib, insanları aldadan şəxs saxlanılıb. O, vətəndaşların etibarından su istifadə edərək, onları işə düzəltmək adı altında aldatmaqla müxtəlif məbləğlərdə pul vəsaitlərini ələ keçirib. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalar zamanı müəyyən edilib ki, o insanların sıx toplaşdığı yerlərdə özünü havalimanının əməkdaşı kimi təqdim edib və həmin yerə işçi axtardığını bildirib. Ona müraciət edən şəxsləri isə havalimanı ərazisinə gətirib və güya onları işlə təmin edəcəyinə dair yalan vədlər verərək pullarını ələ keçirib. Saxlanılan şəxsin bu yolla 6 nəfəri aldatdığı müəyyən edilib. Onun şəxsiyyəti araşdırılarkən əvvəllər də məhkum olunduğu məlum olub. Mənə müraciət edən adamı, yəni eşidirlər ki, yəni iş söhbəti edirəm telefonda. Vəsiqələrin kopyasını zan çıxardırlar. Pulunu alırdıq. 300 manat, 200 manat, 1400 manat belə verirdi. 5-6 nəfəri beləncə aldatmışam. Həmin adamları havalimanında kargoda işə düzəltmək adı ilə aldadırdım. Aşkar edilən faktlarla bağlı hava nəqliyyatında polis idarəsində araşdırma aparılaraq toplanmış materiallar hüquqi qiymət verilməsi üçün məhkəməyə göndərilib. Qobustan polisi xarici narkotacirlərin təsiri altına düşən şəxsi saxlayıb. Saxlanılan şəxs İran vətəndaşına narkokuryerlik edib. Qobustanda narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Gəncə şəhər sakini saxlanılıb. Saxlanılan şəxsin üzərindən axtarış zamanı 1 kilogramdan çox heroin aşkar edilərək götürülüb. İlkin dindirilmə zamanı məlum olub ki, saxlanılan şəxs narkotik vasitələri qaçaqmalçılıq yolu ilə sosial şəbəkədə tanış olduğu İranlı narkotacirdən əldə edib. Sonuncu dəfə Qobustan rayonu ərazisində ona deyilən ərazidən narkotiki götürüb paytaxta aparmaq istəyən zaman elə işin başında saxlanılıb. O saxlanılma anını belə etiraf edib. Qobustan şəhərində tutulmuşam. Üzərində narkotik aşkar olunmuşdur. Tutduğum əməldən peşmanım.
Əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı məhkumluq həyatı yaşayan şəxslə bağlı cinayət işi başlanılıb. Sumqayıt şəhəri 52-ci məhəllənin yolları bir müddət əvvələ qədər yararsız halda idi. İndi küçəyə asfalt döşənib, amma müəyyən bir hissəsinə elə sakinlərin narazılığı da bundandır. Yağış yağanda palçıq və gölməçələr, quru olanda toz və torpaq. Bura Sumqayıt şəhəri 52-ci məhəllədir. Bu məhəllənin bir qismi elə olsa da digər hissəsi asfalt örtüyündən çəkilib, təmin edilib. Amma məsələ ondan ibarət ki, bu asfalt örtüyü küçənin yalnız kiçik bir hissəsinə çəkilib. Məhəllənin yolu belədir. Bir hissəsinə asfalt örtüyündən pay düşüb, bir hissəsinə yox. Ərazidə yaşayan sakinlər deyir, yol çəkiləndə nəhayət üzümüz gülməyə başlayırdı ki, yenə sevincimiz ürəyimizdə qaldı. Çəkdiyi yol nədir? Sanki elə bil ki, bir damcı gözdən pərdə asmaq üçün bir az da yolu bəziyib düzüyüblər ki, çəkək reklam eləyək ki, 52-ci məhəllə asfaltlandı. Xeyr, 52-ci məhəllə bundan kifayətlənmir. Mən 15 ildir buradayam, 15 ildir ki, bu yol bu vəziyyətə. Hətta sakinlərin özü belə öz büdcə vəsaitindən toplandı, şebeni töçdü, qrabeli töçdü. Pandemiyadan öncə gəldilər, o şebeni, qrabeli qaşıdılar ki, biz yol çəkəcəyik. Bu da bura kimi yoldur da, bu da bizim yolumuzdur. 8 nəfərin qapısı ora açılır. Yəni biz də xahişimiz odur ki, bizim də yolu bərbad gündədir. Yəni abadlaşdırsınlar. Məsələ ilə bağlı üz tutduq Sumqayıt bələdiyyəsinə. Qurumdan bildirdilər ki, bələdiyyələr yerli özünü idarə etmə orqanı olduğu üçün onların maliyyələşdirilməsi vergilərin ödənilməsi hesabına formalaşır. Sözü gedən ərazinin sakinləri isə uzun müddətli vergi ödəmir. Yolun yarımçıq çəkilməsindən gəlincə isə bizim büdcəmiz formalaşdıqca, yəni tam o küçədən yox, Corat bağları küçəsindən, Corat bağlarında Göygöl küçəsində asfaltlama işimiz tamamlandı, keçdi 52-ci məhəllə. 52-ci məhəllədə 1090 kvadrat metr asfaltladıq. İndi növbəli şəkildə axıra qədər asfaltlanacaq. Ən gecə avqustun sonuna qədər bitəcək. Yəni bundan sonra görəcəyimiz asfalt ki, onun bitməyi olacaq. Yəni başqa küçə yox, oranı bitməyi olacaq. Onda sakinlərə dişini dişinə bir az da sıxıb gözləmək qalır. Erməni daşnaqlarının 105 il öncə törətdiyi qətliamın izləri, əhaliyə xəbərdarlıq, ödəniş sistemləri işləməyəcək, yolların genişləndirilməsi üçün məhv edilən ağaclar. İTV Xəbərin 20:00 buraxılışında. Belə, bugünlük bu qədər. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda saat 19:45-də yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.